Tamaşaçılarımız, bizim proqramımız davam edir. Bir daha sabahınız xeyirli, uğurlu olsun. Azərbaycan əsərlərindən, Azərbaycanın uğurlarından, mədəniyyətimizdən, onun gözəl nümunələrindən əbəs yerə söhbət açmadıq. Çünki həm paytaxtımız Bakıda gözəl və möhtəşəm festivallar, tədbirlər, konferanslar bir-birinin ardınca keçirilir və Azərbaycan mədəniyyəti dünyaya tanıdılır. Eyni zamanda bizim ölkəmiz çox gözəl və beynəlxalq əhəmiyyətli tədbirlərə ev sahibliyi etməkdədir. Bunlardan biri barədə danışacağıq. Əziz tamaşaçılarımız, 10-cu Beynəlxalq Uşaq Muğam Festivalından danışacağıq. Qonaqlarımızla birgə. Əvvəlcə onları təqdim edək, bir məmnuniyyətlə. Kainat Gənclik Mərkəzinin direktoru, Təşkilat Komitəsinin sədri Rahib Rəsulzadə, sabahınız xeyir olsun. Təşkilatın Beynəlxalq Əlaqələr Departamentinin əməkdaşı Nərgiz Məmmədzadə və xalq artisti Profesor Ağa Səlim Abdullayev, sabahınız xeyir olsun. Sabahınız xeyir və eyni zamanda münsiflər heyətinin deyilmi? Beynəlmə tərkibli və biz sədridir. Xoş gəlmisiniz, sizi salamlayırıq, sabahınız xeyir. Biz dərdik ki, söhbətə keçməmişdən öncə bu Beynəlxalq Muğam festivalının iştirakçılarını biz göstərək tamaşaçılarımıza görürsünüz. Onlar gəliblər və hətta bəzilərini mən avtobusdan da tanıyırım. Onlar bizim üçün doğma insanlardırlar. Böyük məmnuniyyətlə birinci ilk çıxış edəcək. Qırğızıstan nümayəndəsi bizim üçün ifa təqdim edəcək. Qacin Namadbekov. Buyurun o zaman. Çox sağ olun. Tam burada gözəl bir ifa bizə təqdim oldu, amma bu nə idi belə? Bunu gözəl bir element olaraq özündən. Etnik bir prosesdir, eposla bağlıdır. Yəni bilirsiniz ki, Orta Asiyada xalqlarında bu etnik eposlarla bağlı. Hətta bunların hamısını biz gətirə bilmədik. Orada Koroğludan, Dədə Qorquddan da ifa edən Qazaxıstandan nümayəndələr də var. Hamısını gətirə bilmirik, siz bilirsiniz. Bəli, studiya şəraitində biz çalışdıq ki, birinci məlumat xarakterli bir görüş olsun da bu günləri. Həm də bir tanışdırdı, qısa bir tanışdırdı. Və ona görə də onlarda o xüsusi hərəkətlərin hərəsinin öz bir mənası var. Mənası var. Yəni, açılmasına çox vaxt lazımdır. Neçə yaş var bizim bu iştirakçımızın? 12-dir. 12, gəlin mikrofonu təqdim edək. Bir özünlə danışaq, hansı dildə danışacaqsa? Rusça danışmaq. Rusça danışacaq, deyil mi? Bəlkə indi qırğız. Сколько вам лет? Мне 12 лет. Ha, 11-12 yaş. 12 yaşı var, əziz tamaşaçılarımız görsün, gözəl canlıları var bu dostumuzun. Tam burada ifa elədi bizim üçün. Və sönəlindiyi kimi milli musiqi alətidir, deyil mi? Bəli, bəli, bəli. Инструмент. Ha? Это национальный кыргызский инструмент. Да, это называется кумус.
Humus называется. Humus называется, да? Humus. Humus называется. Əziz tamaşaçılarımız, Milli Musiqi Alətində beynəlxalq muğam müsabiqəsinin Qırğızstandan olan iştirakçısı da hansı ki təqdim etdi öz ifasını Jılay Mudaşıva. Biz uğurlar arzu edirik və söhbətimizə başlayaq, deyilmi? Rəfən, biraz bir məlumat verərdiniz. Biz indi zaman-zaman bu iştirakçıların hamısını təqdim edəcəyik, həm də biraz da söhbət edərik onlardan. Deməli, bayaq siz də qeyd elədiniz ki, artıq 10-cu dəfədir ki, bu beynəlxalq formatda həyata keçirir. 21 ildir biz uşaq muğam festivalları reallaşdırırıq. Onun son 10 ili beynəlxalq formatda keçirilir və bu ildə xoşbəxtlikdən bizi ölkələr çox sevindirdi. 10 ölkə iştirak edir ardıcıl olaraq. Misir, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, İran, Türkiyə, İraq, Kərkük və İlaxır. Bu uşaqlar 16 yaşına qədərdir. Biz bunların seçimini müxtəlif yollarla eləyirik. Azərbaycandan olan uşaqları gətirmədik. Çünki onların seçimində bizim problemimiz yoxdur. Yanımızdadılar. 3 uşaq. Dünən sizin xəbərlərdə də qeyd olundu. 3 uşaq Azərbaycandan vəsiqə qazandı. Ümumən 14 uşaq çıxış eləyəcək. 14 uşaq. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi, Mədəniyyət Nazirliyi, Xarici İşlər Nazirliklərinin iştirakı ilə təşkil olunan bu muğam festivalı artıq özünün formasına, məzmununa görə digər ölkələrdə bu təpkidə, bu formada muğam festivalları keçirilir. Aha. Artıq ilkini bizdən başlayacaq. Bizdən başlayıb, indi İncimezler, yani bizden öğreniblər. Yani, ya da öğrenmeyin, burada incinen bir şey yok değil mi? Yok, demesinler ki, bəli bizim festivalı, onlar elə de deyir, onlar özleri de boyunlarını alır ki, biz Azerbaycan'a gelip gittik, bu formatı öğrendik, bildik. Elə isə bizi de davet edirlər. Bir tərəfdən də bizi dəvət eləməklərinə peşman olublar. Çünki biz birinci yerləri oradan alıb gətiririk. Asəl mən bu cür gözəl zəngin bizim nümunələrimiz var da, niyə də olmasın ki, istedadlı xalqı. Bu yaxınlarda Şəhrisabda Azərbaycanlı kollektivimiz, orada Nigar xanımla Abgül birinci yeri tutdular. Orada 200 ölkənin nümayəndəsi iştirak edirdi. Yəni bu da bizim xırda da olsa xidmətimizdir ki, biz gənc nəsilləri belə öyrədirik Ağasəlim müəllimin köməkliyi ilə ki, bu axın dayanmır. Onun əlavə qeyd eləyək də, elə bu yaxında Daşkəndə getməmişdi Özbəkistana. Bizim apardığımız uşaqlar, demək olar, biri birinci yer tutdu, biri ikinci yer. Bir də üç. Bir də üç. Dörd uşaq getmişdi. Dörd uşaq getmişdi. Üç yeri tutmuşsun. Dörd üçə yəqin dörd üçə. Mən onu öyrədirəm ki, onlar fikirdəşirlər ki, nə qədər onlar bizdən öyrənsələr, bizim hələ yolumuzu gedə bilir. Daşkənd musiqiçiləri də öyrədi. Orada da dünyanın demək olar ki, bir çox ölkələrindən müsiflər iştirak edirdi. Bizim uşaqlar həmişə belə birinci yeri gedir. Çünki nəyə görə bizim muğamımız zəngindir. Bizim muğamımız öndədir. Alətlərimiz çox zəngindir. Bugün də muğam mərkəzində, beynəlxalq muğam mərkəzində saat 7-də bildiyiniz kimi son mərhələdir, finalçıların çıxışları və qaliblərin mükafatlandırma mərasimi. Qaliblər də Qran Pri mükafatı var, birinci yer var, üçüncü yerlər var. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin bax bu cür gənclərə xüsusi mükafatları və diplomları var. Misir Mədəniyyət Mərkəzi nəzərə alıb, bizimlə onların əməkdaşlığını nəzərə alıb. Bəzi ifalar var ki, onlar xüsusi nominasiya daxil olur. Epos və muğamın sintezi və ilaxır nominasiyalar var ki, onlar da bu nominasiyalar üzrə mükafatlar təhsil edir. Yer tutmağından aslı olmayaraq, İndi onlar kimə nəzərdə tutacaqlarsa, onu da təqdim edəcəklər. Ağa Səlim müəllim, bax elə bu Beynəlxalq Uşaq Muğam Festivalında da müxtəlif ölkələrin təmsilçiləri, nümayəndələri muğamı təqdim edirlər. Hər kəs özünə məxsus muğamı təqdim edir və elə gənc muğam ifaçılarının istedad bacarığını necə qiymətləndirirsiniz? Mən deyim də, yəni burada seçim tək bir mənim öhdəmə düşmür. Mən bir sədir kimi baxıram. Çünki bu xaricdən gələn Xarici ölkələrdən gələn bu muğam iştirakçıları, onların müsifləri də gəlir. Məni ilə birgə, demək olar ki, 10 ölkənin, hə, Rahim müəllim, 10 ölkənin müsifi də məni ilə birgə seçimdə iştirak edirlər. Ona görə mənə biraz asan da olur da, yəni, hə. İndi bizə də asan və xoş olur ki, bax, bu cür qonaqlarımız bizim studiyamızdan canlı ifalarını təqdim edirlər. Növbəti ifaçını təqdim edək. Növbəti ifaçımız Misirdən gələndir. Misirdən gəlir. O da özünə məxsus unikal bir, heç bir alətsiz, heç bir müşahid olmadan gözəl bir uşaq. Vafa İmadı. Please. Bir dağ gəl xəlli
لا رغبتي ورضاي برضاك يا خالي لا رغبتي خلقت صوتي ويدك صورت أعضاك برضاك يا برضاك يا خالي لا رغبتي ورضاي خلقت صوتي ويدك صورت أبلغ بصوتي يا ربي مقصدي وناي لما ألاقيك لما لما ألاقيك ولما تستمع شكوى Teşekkür ederim aziz hemşehrilerimiz. Söyleyek ki bir Misir'den olan iştirakçımız bakmayarak ki çok gençtir, çok istedatlı ama seher tezden de burada seher faktörüne nazar alak. Üstelik hele körpe de ve efir heyecanı da var. Bütün bunlar biraz üst üste geldi. Olabilsin ki sesinde her hansı bir oynamalar olsun veya da sesinde her hansı bir şeyler. Ama ümumilikte bu Misir özlerine mehsus bir üslubdu değil mi? Bəli, bir şeyde nazar alak ki onlara biz tapşırmışıq ki finalda oxuduqlarım ifanı burada eləməsinlər. Aha, ona görə. Biraz özlərin qorusunlar. İndi bu özünə yeni bir mahnı və siz dediyiniz kimi yaş və səhər məsələsi burada öz işini hazır bunları bizdən yaxşı bilir. Yorğun olurlar da. Sən əvvələ yol gəlirlər nə qədər görsün. Sonra da burada da qaçdığında zaten uşaqdırlar da görsün. Qaçırlar o yana. İndi inşallah böyük akşama kimi. Özünü qoruya bilir. Ancaq bunların üstündə böyük lazımdır ki, bunları qorusun, saxlasın. Qorusun, saxlasın. Və maraqlısı ondan ibarətdir ki, əslində, hər bir ölkənin özünə məxsus mədəniyyət nümunələrini onlar təqdim edirlər. Bizim üçün spesifik bir eşitdiyimiz, daim eşitdiyimiz bir janr deyil və daim eşitdiyimiz və öyrəşdiyimiz bir ifa da deyildir. Biz birinci təqdim etdikdə belə, hətta əməkdaşlarımız da belə musiqi müşahidini axtarırdılar. Amma bu, belə deyək də, xalqın özünə məxsus bir musiqi növdür. Həm də ümumən muğam tərkibi var. Aha. Acı Salim Qulağasanda bunların hamısını deyil edilir. Həqiqi, bunların hələ hamısında öz ölkələrinin muğamlarını oxuyurlar da. İndi bizdə görsən muğam deyirik, onlarda görsən başqa adla oxuyurlar. Məsəl üçün Türkiyədə beş muğam demirlər, uzun hava deyirlər, yəni görsən ki. Bax, bu cür şeylər var. Özbəylər şaşmaqom deyir, tacirlər maqam deyir, sonra Misirdə var, Mərakeşdə var. Keçən il bizdə Mərakeşdən də iştirak eləmişdik. Onlar əndəliz muğamları oxuyurlar və ilaxır.
Hərəsi özünə məxsus bir tərzdə təqdim edirlər. Nərgiz xanımı dinləmək istəyərdi, elə bax bu festivalla bağlı siz beynəlxalq departamentdə çalışırsınız. Bu qədər deməli, müxtəlif ölkələrin təmsilçilərini bir araya toplamaqda, bax elə bu festivalın əhəmiyyətindən danışardıq. Təşəkkür edirəm. Bəli, bildiyiniz kimi Beynəlxalq Uşaq Muğam Festivalının bugün artıq 10 illik yubileyini qeyd edirik. Və ilk dəfə 2008-ci ildə Özbəkistan Respublikasından nümayəndə heyətin qatılması ilə festival öz statusunu dəyişib beynəlxalq xarakterdə həyata keçirilməyə başladı. Və nəzərinizə çatdırım ki, hər hansı bir beynəlxalq tədbirin həyata keçirilməsində ən önəmli faktorlardan biri onun xarici ölkələrlə əlaqələrinin qurulmasıdır, istər dövlət səviyyəsində, istərsə də ayrı-ayrı fərdi şəxslər səviyyəsində. Təbii ki, Beynəlxalq Əlaqələr Departamenti olaraq bu bizim üzərimizə çox böyük məsuliyyət qoyurdu. Çünki ölkələri xüsusi olaraq seçməyi nəzərdə tutmuşduq. Bayaq elə Rahib müəllim, Asəl mən də qeyd etdiyi kimi, onların milli musiqisinin muğam kökənli olmasına xüsusi diqqət yetiririk. Məsələn, Tunis, Əl-Cəzair nuqası, Özbək şaşmaqonuna, eyni zamanda Türkiyə uzun havası və digər ölkələrdə bu oxşarlığı, məsələn, Hind raqaları, hər biri muğam üzərində ifa olunur. Yəni, bizim milli musiqimizə bağlılığı var. Bütün bu nüansları nəzərə alaraq biz ölkələri xüsusi formada seçirik. Və ildən ilə hər il iştirakçıların sayı artır, ölkələrin coğrafiyası dəyişir. Çalışırıq ki, ənənəvi, məsələn, bizim öz iştirakçı ölkələrimiz var ki, onlar hər il mütəmadi bizə iştirak etmək istəyirlər. Onlarla yanaşı yeni ölkələrin də cəlb olunması bizim əsas prioritetlərimizdəndir. Qeyd edim ki, biz hazırlıq işlərinə bu ölkələrin cəlb olması prosesinə may ayından start veririk və ilk növbədə onların istər mədəniyyət nazirlikləri olsun, istər səfirliklər olsun ölkəmizdə və ölkəmizin həmin ölkələrdə akreditdə olmuş səfirləri. Eyni zamanda onların mədəniyyət mərkəzləri ilə sıx əməkdaşlıq edirik və bizim bu festivalın əsasnaməsini onlara göndəririk. Tanış olduqdan sonra isə özlər artıq öz fikirlərini bildirirlər, öz iştirakçılarını göndərmək niyyətində olduqlarını qeyd edirlər. Biz onların audio-video yazılarını alırıq, onlara bir yerdə nəzərdən keçirik, yəni oxşarlığı tapan kimi onlara deyir ki, bəli, bu səbkidə bizə uyğundur və gələ bilərsiniz. O ki, qaldı bizim iştirakçılara, bizim Azərbaycan iştirakçılarına, onları da biz demək olar ki, qabaqcadan rayonlara gedirik, əyalətlərə gedirik. Demək olar ki, bəlkə bir 200-300 uşağın içindən görsən ki, gəlir 2 nəfər, 3 nəfər. Seçilir və... Bəli, yekun müsabiqənin yekununda iştirak edirlər. Elə indi istəyərdik Özbəkistandan olan iştirakçımızı dinləyək. Muxlisa Musurmanova. Amma bəlkə bir öncədən birinci onunla bir müsahibə təqdim edək. Hə, dostlar, necə düşünürsünüz? Gəlin bir təqdim edək. Здравствуйте, Muxlisa. Добро пожаловать к нам в Баку. Сколько вам лет? Мне 12 лет. Muxlisanda 12 yaşı var. Birinci dəfə mi iştirak edirik bu festivalda? Впервые ты участвуешь на этом фестивале? Да. Это твое первое участие. Ну, как ты подготовилась? Judayam qızıq ekan, juda chiroyli ekan Azərbaycan şəhəri. Öz dilində danışdı. İlk dəfədir ki, bu festivalda iştirak edir və sən indi öz yəqin ki, milli formada muğamı bizə təqdim edəcək. O zaman səni dinləyib. Buyurun. Пожалуйста. Yeah.
Спасибо, Мухлиса. Удачи тебе на фестивале. Ve görürüz əziz tamaşaçılarım, sonda isə belə şən bir əhval rökəli bir ifada təqdim oldu. Əslində, Asanım, biz bu günləri Azərbaycan muğamının, Azərbaycanın uğurlarına danışırıqsa, xüsusi olaraq milli musiqimizin son illərdə əldə etdiyi uğurlara biz göz getirməliyikdir, deyilmi? Çünki Azərbaycan müstəqillik əldə etdikdən sonra və muğam salnaməsi musiqi tariximizə yeni bir era başladı və bu eranın təbəndə isə əlbəttə ki, Azərbaycanda olan uğurlu belə deyək, mədəniyyət siyasəti, musiqi siyasəti oldu. Yəqin ki, razılaşarsınız. Bəli, həqiqətən elədir. Sizin sözünüzün qüvvəti bir ora dönün, baxın, görün, özbək nümayəndəsi artıq öz alətində yox. Bizim gözəl qədim tarımızda ifadə. Bax, bir fakt, bir nümunə və sizin sözlərinizin təsdiqi. Onlara baxıb söyünürəm. Tək bu deyir, abi, çox ölkələrdən gələnlərdə görsən ki, artıq bizim musiqilərimizdə həm ifamıza meyil eləyirlər, həm də alətlərimizi bu bizim alətlərin demək olar ki, dünya səviyyəsinə çıxmasına bir nümunədir. Nə gözəl, nə gözəl. Burada bir faktı da qeyd eləməsək, insafsızlıq olar. Yəni, bu işlərin də yüksək səviyyədə görülməsində kütləvi informasiya vasitələrinin də böyük rolu var. Və biz elə yeri gəlmişkən qeyd edək ki, Azərbaycan televiziyası, Heydər Əliyev fondu Azərbaycan televiziyasının reallaşdırdığı muğam müsabiqəsini biz qeyd etsək. Bütün dünya baxır. Bütün dünya baxır. Neçə gözəl səslər Azərbaycan ictimaiyyətinə, dünya ictimaiyyətinə təqdim oldu bu muğam müsabiqəsi vasitəsilə. Gənc yeni nəfəs gəldi muğamımıza. Biz isə dərin təşəkkürümüzü bildiririk. Bu işdə sizə uğurlar arzu edirik. Proqramımızı isə davam edir, əziz tamaşaçılar.